Azərbaycanın müstəqilliyi uğrunda sağlamlığını itirmiş şəxslərə avtomobillər təqdim olunub. Oktyabrın 18-də Dövlət Müstəqilliyi günündə Naxçıvan şəhərində Azərbaycan Respublikasının suverenliyi və ərazi bütövlüyü uğrunda, eləcə də hərbi xidmət vəzifələrinin icrası zamanı sağlamlığı məhdudlaşmış 23 nəfərə və Çernobıl Atom Elektrik Stansiyasında baş vermiş qəzanın aradan qaldırılmasında iştirak edən bir nəfərə Nazlifan 320 markalı minik avtomobili təqdim olunub. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov bu münasibətlə keçirilən tədbirdə iştirak edib. Tədbirdə Naxçıvan Muxtar Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Nicat Babayev çıxış edib. Hörmətli sədr, Ulu Öndər Heydər Əliyev tərəfindən müəyyənləşdirilən və 1969-cu ildən başlanan quruculuq xəttinin 1990-cı ildən sonra davam etdirilməsi hər tərəfi inkişaf edən müstəqil ölkəmizin daha da güclənməsinə səbəb olmuşdur. Dövlət başçısı yeni qanunverici təşəbbüsü olaraq həyata keçirilən sosial islahatlar paketinin tərkib hissəsi kimi sosial ödənişlərin məbləğləri 2019-cu ildən növbəti dəfə artırılmış, yeni təqaüd növləri təsis olunaraq ödənilməyə başlanılmışdır. Muxtar Respublikada sizin rəhbərliyinizlə Azərbaycanın ərazi bütövlüyünün müdafiəsi zamanı sağlam imkanları məhdudlaşmış şəxslərin və şəhid ailələrinin mənzil məişət şəraitinin yaxşılaşdırılması, mini avtomobillərinin verilməsi, onların tibbi və sosial bərpası diqqət mərkəzində saxlanılır. 2019-cu ilin ötən dövründə müvafiq kateqoriyalı şəxslərə aylıq müavinət və təqaüdlər vaxtında ödənilmiş, sağlam imkanları məhdud şəxslərin tibbi rehabilitasiyası məqsədi ilə 639 nəfərin bərpa mərkəzlərində müalicələrə təşkil edilmiş, 390 şəxsə sanatoriya və müalicə pansionatlarına göndəriş verilmişdir. 324 nəfərə texniki rehabilitasiya vasitələri təqdim edilmiş, müvafiq dövr ərzində 157 nəfərə protez ortopediya xidməti göstərilmiş, 233 nəfərə evlərində, 6 nəfərə ahlar evində sosial məişət xidməti göstərilmişdir. 11 nəfərə mini avtomobili, 17 ailəyə isə mənzillər təqdim olunmuş, sağlam imkanları məhdud uşaqların təhsili və sosial rehabilitasiyası üzrə tədbirlər davam etdirilmişdir. Əhalinin sosial müdafiəsinin gücləndirilməsi istiqamətində həyata keçirilən kompleks tədbirlərin davamı olaraq 18 oktyabr Dövlət Müstəqilliyi günü ərəfəsində sağlam imkanları məhdud Azərbaycan Vətən Müharibəsi iştirakçısı 18 nəfərə, Hərbi xidmət vəsaitinin icrası zamanı sağlamlığı itirmiş 5 nəfərə və Çernobıl Atom Elektrik Stansiyasında baş vermiş qəzanın aradan qaldırılmasında iştirak edən 1 nəfərə Nazifan markalı mini avtomobillərinin təqdim edilməsi insan amilinə göstərilən dövlət qayğısının əyani ifadəsidir. Hörmətli sədr, sağlam imkanları məhdud şəxslərə göstərilən yüksək diqqətə və qayğıya görə sizə dərin minnətdarlığımızı bildirir və əmin edirik ki, əhalinin sosial müdafiəsi sahəsində qarşıya qoyulan vəzifə və tapşırıqların icrasında daha səylə çalışacaq. Tədbirdə Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov çıxış edib. Hörmətli tədbir iştirakçıları, sizləri salamlayıram. Azərbaycan Respublikasının dövlət müstəqilliyi haqqında Konstitusiya aktının qəbul olunduğu gün münasibəti ilə təbrik edirəm. Sağ olun. Ölkəmizdə dövlət müstəqilliyi qəbul olunandan sonra ölkəmizin ağır vəziyyəti dövlət müstəqilliyinin itirilmə təhlükəsini yaratmışdır. Ümummilli liderimizin Naxçıvan Muxtar Respublikasının rəhbəri kimi Azərbaycanda siyasi rəhbərliyə dəvət olunması, qayıdışı Azərbaycanın dövlət müstəqilliyini qorudu, onu yaşatdı. Bu illər ərzində də ölkə prezidentinin bu yolu uğurla davam etdirməsinin nəticəsidir ki, dövlət müstəqilliyimiz yaşayır, ölkəmiz inkişaf eləyir və ölkəmizin inkişafında, dövlət müstəqilliyimizin qorunmasında, ərazi bütövlüyümüzün qorunmasında, dövlətçiliyimizin möhkəmlənməsində əməyi olanlar da dövlətimizin qayğısı ilə əhatə olunublar. Bunlardan bir qrupu da sizlərsiniz ki, Azərbaycan dövlətinin ərazi bütövlüyünün qorunmasında, xidməti vəzifələrinizin layiqincə yerinə yetirilməsində iştirak etdiyinizə görə və sağlamlığınızı qismən itirdiyinizə görə dövlət tərəfindən və sizlərə bu qayğı göstərilir. Bunlar bir nümunədir. Yəni, ölkənin vətəndaşları üçün bir nümunədir ki, dövlət qarşısında öz vəzifə borçlarını ləyaqətlə yerinə yetirmiş şəxslər daima dövlətin qayğısı ilə əhatə olunublar. Onlar dövlətdə ən hörmətli insanlardırlar. Və buna görə də sizlərə təşəkkürümü bildirirəm.
bu gün xidməti avtomobillərlə təmin olunduğunuza görə də sizləri təbrik edirəm. Çox sağ olun. Sonra Ali Məclisin sədri avtomobillərin açarlarını təqdim edib. Azərbaycan Respublikasının suverenliyi və ərazi bütövlüyü uğrunda sağlamlığı məhdudlaşmış Vaqif Ağalarov müharibə veteranları adından minnətdarlıq edib. Cənab sədr, sizin rəhbərliyinizlə müxtar respublikamızda insanların həyat səviyyəsi gündə-gün yaxşılaşır. İndi gündəlik həyatımızda hər an hiss eləyirik. Bu sırada Azərbaycan Vətən Müharibəsi veteranları və şəhid ailələri də daima diqqət mərkəzindədir. Onların mənzil məişət şəraitləri yaxşılaşdırılır, minik avtomobillərlə təmin olunurlar, sağlamlıqlarına köməklik göstərilir. Bu isə vətəndaşlar tərəfindən minnətdarlıqla qarşılanır. Müstəqillik günündə bizim avtomobillə təmin olunmağımız isə hər birimizi sevindirir. Cənab sədr, mən bütün Azərbaycan Vətən Müharibəsi əhaliləri adından sizə dərin minnətdarlığımı bildirirəm və möhkəm can sağlığı arzulayıram. Sağ olun. Təşəkkür edirəm. Çox sağ olun. Avtomobillərlə təmin olunan Novruz Hüseynov, Firdovsi Ağayev və digərləri də göstərilən diqqətə görə minnətdarlıq ediblər. Elektrik şəbəkəsi. Elektrik kablosu.